Öyleyken. Sənətkarlar yurdum olur, dahiləri vardır çoxlu. Şeiriyyətdir qəlbi dolu, hər güşəsi çıxanı. Seyid Sabir Səhhət Sadi, Xaqanı düz deyil adi. Nəsimi nurdur dünyadır, dər məhrəsi Şirvanı. Mirzə Bilal, Əli Dədə. Mirzə Bilal, Əli Dədə. Çox sevilir bizim əldə. Şakir, Barat şənliklərdə şən nəğməsi Şirvan. Çoxdur mahir xanəndəsi, alimini yoxdur bəhsi, UNESCO-dan gəlir səsi Zəngiuləsi Şirvan. Fəhrəddin bəy, Ağa Murad, Aşıq Əli, Yanvar, Şirvan, Şirzad, Əhliman çox gözəl ustad yetirməsi Şirvan. Hüsünkardır təbiyyəti, cəlb eyləyir çox mitləti, xatırladır laf cəmiyyətin mənzərəsi Şirvanı. İlham olur əzzağa, baxdıqca bol, baxca bağa, xaridələr çox yığılır. Xaribələr çox yazmağa, yoxdur bir qüssəçi Şirvanım.